Kanalımıza müraciət edən Rasim Şahməmmədov bildirir ki, o 12 il öncə keçirdiyi yol qəzasına görə yataq xəstəsidir. Belindən aldığı zədə səbəbiylə əmək qabiliyyətini itirib. Deyir ki, kirayədə yaşayır, aylıq müavinəti isə kirayə və kommunal ödənişlərinə ancaq çatır. Həyat yoldaşı isə xərçəng xəstəliyindən əziyyət çəkir, buna görə də ailədə heç kim işləmir. 42 yaşım var. İsmail rayonunda yaşayıram. 2010-cu ildə avtomobil qəzası keçirmişəm. Hal-hazırda nə gəzə bilmirəm, nə otura bilmirəm. Bu gördüyünüz kimi yataqda uzanıqlı 12 ildir bax beləyəm. Ailəliyəm, bir evladım var, 13 yaşında oğlum var. Həyat yoldaşım da 2015-ci ildən xərçəng xəstəliyindən əziyyət çəkir. Çox çətin durumdayıq. Hal-hazırda da kirayədə yaşayırıq. Uje 2 ildir kirayədə yaşayıram. 250 manat. 250 manat hər ay pul ödəyirəm. Hələ plus da kommunallar. Aldığım pensiyanı demək olar ki, evə verirəm. Nədir pensiyalar? 280 manat alırdım. İndi bu il qalxıb, mənimlə 20-30 manat qalxıb. Bax, aldığım pensiyandan da kirayə pulu verirəm. Kommunallara verirəm, özümüzə zülümlə dolanırıq. Mən də 2014-cü ildən ev növbəsindəyəm. İsmail rayon icra hakimiyyətində. Deyirlər, buyurun sabah, buyurun sabah deyə uzadırlar. Evlə təmin eləmirlər. Evə çox ehtiyacım var hal-hazırda. Malicəyə də düzdə ehtiyacım var, oturmaq istəyirəm, otura bilmirəm. Heç olmasa 50 arabasında insan kimi oturmaq istəyirəm, otura bilim. Əməliyyatım var Türkiyədədir oturmağım üçün. Ona görə 15 min dollar istədilər ki, səni oturda bilərik 20 gün ərzində. Ona da imkanım yoxdur. Bir də evə çox ehtiyacım var. Qalmışam deyə kirayələrdə, bilmirəm yemək, içmək alım, da ailəmi dolandırım, yoxsa ev pulu verim. Çox çətinlik çəkirəm. Xahiş edirəm Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevdən, Vitse Prezidentimiz Mehriban xanım Əliyevadan, bizə köməkli eləsinlər, bizi evlə təmin eləsinlər, məni müalicə elətdirsinlər. Çox xahiş edirəm, çox çətin vəziyyətdəyik. Evinizdə başqa işləyənlər varmı? Yoxdur. Bir yoldaşımdır, oğlumdur mənəm. Heç kim də işləmir. Yoldaşım ağır xəstəyən xəstəsi işləmək olmaz. Ağır bir kilodan artıq heç nə götürmək icazə yoxdur. Mən də gördüyünüz kimi ancaq üzü üstə uzanıram. Pensiya alır mı yoldaşınız? Bəli, alır. O nə qədər alır? 130 manat alırdı. İndi bu il qalxıb da bu ildən 180-di yoxsa 150 alacaq. 250 tək kirayə verirəm. Kommunallar da qışda, bilirsiniz də qaz nə qədər yazır. Qaz, işıq, su pulu, bilmirik yemək alaq, kommunal ödəyək yoxsa kirayə pulu ödəyək. Çox çətinlikdir. Bəs yoldaşınızın müalicəsini elətdirə bilirsinizmi vaxtı-vaxtında? Yox, demək olar ki, onun da müalicəsi 2 ildir dayanıb, imkansızlıqdan elətdirə bilmirik. Mən özüm də düz 7 ildir heç bir yerə müalicə getmirəm. İmkansızlıqdan gedə bilmirəm. Qalmışam evdə, heç bir yerdən də kömək gəlmir, köməkdə olunmur. Siz də avtomobil qəzasında olmuşdunuz da bu vəziyyətdə? Bəli, 2010-cu ildə avtomobil qəzası keçirmişim. Ancaq üzü üstə 12 ildir belə yatırım. Ya otura bilmirəm, ya gezə bilmirəm. Ciyərlərimə ziyandı, belə havaya çıxa bilmirəm, hava ala bilmirəm, ancaq qapalı otaqda qalmışım. Otura bilsəm, heç olmayasa, arabada çıxaram çölə, hava alaram. Otura bilmirəm deyən heç yerə də çıxa bilmirəm, qapalı otaqda daha da ziyandı, hava ala bilmirəm, daha da geriləmə gedir.